Çinin Doksuri qasırğası nəticəsində daşqın fəlakətinə məruz qalan Hebei əyalətində əhalinin təxliyəsi davam edir. Kəndlərdən ilk növbədə körpələr və yaşlı sakinlər köçürülür. Pekinin cənub-qərbində yerləşən 600 min əhalisi olan Çjoju şəhərinə minlərlə xilas edici göndərilir və şəhərin 134 min sakini qasırğadan ziyan çəkib. Əhalinin 6-da 1 hissəsinin artıq təhlükəsiz bir yerə köçürüldüyü də deyilir və son 10 illikdə Çinin şimalında baş verən ən güclü qasırğa Hebei əyalətində 20 nəfərin həyatına son qoyub. Əyalətdə fövqəladə vəziyyət elan olunub.